Salam uşaqlar, əziz dostlar, yanınıza gəlirsəm biz dördüncü sinif şagirdləri kainatın sirləri bölməsində, Azərbaycan ilə kainatın sirləri bölməsindəki virtual əlaqə adlı mətnində yer alan bəzi suallara cavab tapmaq üçün mətnlərin müəllifi olan Reyhan Yusif qızına e-mail yazmalı idik. Bu suallar hansı suallar idi? Birinci sual, Kaan Azərbaycan dilini hardan öyrənmişdi? Çünki bilirsiniz ki, Kaan artıq yer planetinə gəldiyi zaman Azərbaycan dilini çox mükəmməl dərəcədə danışırdı. Bəs Kaan Azərbaycan dilini hardan öyrənmişdi? İkinci sual isə, Kaan öz planetində olurla yerdəki internetə necə qoşula bilirdi? Bax, ikinci sualımız da bax buydu. Bu sualları isə 227 nömrəli tam orta məktəbin 4D sinif şagirdi Səmər Məmməsifi, Məmmədli Yusif də Reyhan xanımın e-mail ünvanına yazaraq suallara cavab aldı. Əminəm ki, o sualların cavabları sizə də maraqlıdır. Elə isə gəlin, sualların cavablarını Reyhan xanımın dilindən dinləyək. Hamıya salam. Mən Reyhan Yusif qızı, sizin üçün Yaşıl Gözlü qız əsərini yazmışam və siz də bu əsərdə 4-cü sinif dərsliyində tanış oldunuz Azərbaycan dili dərsliyində. Mənim oxucu Yusif mənə zəng vurdu və mənə 3 sual verdi. Həmin sualların cavabını mən ona mesaj şəklində atıram. Yusif birinci sualı oldu. Kaan Azərbaycan dilini hardan bilir? Demək, Kaan yaz planetidir. Onların planetində insanlar daha çox inkişaf edirlər. Onlar telepatiya və telekiniz bacarırlar. Nə deməkdir bu? Bu deməkdir ki, insanlar öz gözləri ilə hər hansı bir əşyaya baxaraq onu hərəkət edə bilir, yerindən tərk edə bilir. Ya da başqasının beynini oxuya bilir, onun nə düşündüyünü oxuya bilir. Və Kaanda da bu cəhətlər var idi. Odur ki, o, deməli, bizim sözlərimizi Azərbaycan dilində öyrənmək üçün bir kitab əldə edir, tutaq ki, lüğət kitabı. Həmin kitabı əgər vərəqləyirsə, kitabdakı lüğətdəki sözləri öz beynində köçürür və yaxud da əgər hər hansı bir sayta, lüğətin saytına gedib deməli, baxırsa, o zaman həmin saytda olan sözləri, söz ideyatını öz beyninə köçürə bilir. Odur ki, Kaan üçün və ümumiyyətlə, o planetin insanları üçün hər hansı bir dili öyrənmək heç də problem deyil. Birinci sual buydu. İkinci sual, indi baxın, ikinci sualı deyəcəm. Deməli, mənim ucum sizin ikinci sualı buydu ki, Kaan necə oldu ki, internet vasitəsilə, başqa planetdə ola-ola internet vasitəsilə uşaqlarla əlaqə saxladı? Cavab, bizim planetimizdə, yer planetində internet yer küləsində hadir. Yəni, biz yer küləsində olan başqa ölkələrdə uzaqda yaşayan adamlarla əlaqə saxlaya bilir. Amma Kaanın planetində cəmiyyət daha çox inkişaf edir. Onlar elə bir internet şəbəkəyə qurulurlar ki, həmin şəbəkəyə vasitəsilə nəinki öz planetlərində, başqa planetlərdə olan insanlarla da əlaqə qura bilirlər. Və Kaan da bilir ki, yer planetindədir, çünki Kaan özü gəmini idarə edirdi və yer planetində deyilir. Odur ki, o yer planetinin internetinə bir yol tapıb qoşulmağı bacarmışdı. Və nəhayət Yusif'in üçüncü sualı belə idi ki, Kaan nə bilirdi ki, yenilməz Azərbaycana düşür? Cavab, deməli, Kaan nə vaxt, nə zaman və harada itirdiyini bilir. O hesabladı ki, həmin vaxt yer planeti necə dönürdü, harada idi, onun hansı üzü, kosmik gəminin tərəfi idi. Beləcə hesabladı ki, neyini məhz Azərbaycana düşündü. Ona görə də Azərbaycan öyrəndi və demini axtarıb tapdı. Sizə uğurlar, hər kəsə uğurlar. Onu deyim ki, mən bu əsəri ardını da yazmışam. Üç hissəli trilogiya alınıb. Deməli, ikinci kitab,
Yeni de onun dostlarını sergileştirelim, maceraları. İkinci kitapta tesbir olunur. Bir ilden sonra uşakların maceraları. Kitabın adı Zamanın Eskileri. Kitabın adı belə, Zamanın Eskileri. Ve üçüncü kitap yine bir il sonra Lenin ve onun dostlarının maceraları. Üçüncü kitabda tesbir olunur. Uzak Planetin Zilli. Bu kitap belə adlanır. Üçüncü kitapta hadiseler Lenin'in planetinde cereyan edilir. Hamıya uğurlar. Sağ olun. 4-5 sinfinin sınıf rəhbəri olan Səmər müəlliməyə şagirdlərə bu cür araşdırmaçılığa yönəlik tapşırıqlar verdiyi üçün də öz təşəkkürümüzü bildiririk. Çox sağ olun Səmər müəllimə və uğurlarınız hər zaman bol olsun. Sağ olun, salamat qalın.